Mən Məmmədov Səttar Pozğun filmində transgender rolunu canlandırmışam. Açığı bu təklif mənə gələndə mən biraz şoka düşdüm. Epataj bir roldur, skandallı rol. Sonra dedim aktyor üçün heç bir bariyer olmamalıdır. Niyə də yox və razılaşdım. Yəni bu Azərbaycanda bir ilk oldu. Mənə də çox adam deyir ki, bu obraz Azərbaycanda bir ilk oldu. Belə bir termin var, effekt Mozartda. Yəni bir insan klassik musiqiyə qulaq asırsa, onun IQ intellekti yüksək olur. Lakin gəlin görək bu günləri klassik musiqiyə nə qədər insan qulaq asır? Çox az. Bu da belədir. Yəni burada az bir kütlə əgər bunu bəyənirsə, gəlin baxaq onların IQ intellektinə necədir? Bizə də o lazımdır. Bu film yalnız Kinoboxda.